Salam, hoş gördük sizləri. Yenədən mən, Fatma Hacıbəyli, sizinlə səmimi söhbətdə görüşə gəldim. Bugünkü qonağımız çox maraqlı bir insandır. Azərbaycanda kənarda yaşamağına baxmayaraq, ürəyi hər zaman Azərbaycan sevgisi ilə döyünən, Pakistanın fövqəladə və səlahiyyətli səfiri Daşqın Şikarovdur qonağımız. Hoş gəlmişsiniz Daşqın mənim. Hoş gördük Fatma xanım. Vətənə hoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Necəsiniz Daşqın mənim? Minnətdaram, çox sağ olun. Siz necəsiniz? Çox sağ olun. Verilişlərinizi izləyirəm, çox maraqlı verilişlərdir, çox səmimi, maraqlı verilişlərdir və sizdən də təklif eləyəndə mən dərhal qəbul edəm, çünki sizin verilişə böyük marağım var, xüsusi rəğbətim var. Təşəkkürəm. Başqa mənim, darıxmışdınız mı Azərbaycan üçün? Təbii, əlbəttə insan Azərbaycan üçün, vətən üçün çox darıxır. Bu vətən elə bir hissdir ki, elə bir məfhumdur ki, insanı yəni, mümkün deyil darıxmamaq. Hansı ölkədə yaşayırsan, hansı ölkədə olursa olun, o bir müddətdən sonra, məsəlçün deyim sizə, bir ay mı, 20 gündən sonra istərsiniz adamın ürək istəyir təzdən Azərbaycana qayıtmaq, vətənə qayıtmaq. Ona görə bizim bir şairlərimiz, atabolarımız çox gözəl söz işlədiblər ki, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Vətən harda olmağından asılı olmayaraq, vətən insanı çəkir özünə. Daşqın, neçə vaxt Azərbaycandasınız? Mən Azərbaycana gəlmişəm ayın 23-də. İyun ayının 23-də növbəti məzuniyyətə çıxmışam, onunla əlaqədər hal-hazırda Azərbaycanda. Mənim məzuniyyətim bitir, iyul ayının 27-sində məzuniyyətim bitir, iyul ayının 27-sində yenidən Pakistana dönəcəm, bəli. Daşqın mənim, siz cavan səfirsiniz. Bu yaşda səfir olmaq hər adama nəsibdə deyil. İlk səfir seçildiyiniz zaman, birinci müca artıq səfirsiniz siz. Mən sizə deyim, sözün düzü bir səfir təyinatı mənim üçün, yəni bir gözlənilməz olub, nə üçün deyim sizə. Mən Pakistanda Enola Mədətli səfir olan vaxtı, mən Pakistanda müşavir işləyirdim. Enola Mədətlinin Ukraynaya cənab prezidentin sərəncamı ilə təyinatı məsələsi çıxanda, təyinata çıxanda məcburən səfirdən sonra ikinci adam mən olduğum üçün mən səfiri vəzifəsini icra eləməyə, müvəqqəti işçilər vəkili olaraq səfiri vəzifəsini icra eləməyə başladım və təxminən bir 7 aydan sonra artıq məndən o, siz bu səfir təyinatı olunanda birinci ilk öncə aqriman göndərilir həmin ölkəyə, razılıq alınır, sonra səfir təyinatı olunur. Və 6 aydan sonra mənim aqrimanım göndəriləndə, aqriman istənəndə mən onda bildim ki, artıq rəhbərlik yəni mənim səfir olmağımı qərarlaşdırıblar. Və mən də təbii ki, bunu çox gözəl qarşıladım. Bir istəbisiz, bu elə bir hissdir ki, hər bir diplomatın arzusudur səfir olmaq. Necə ki, hər bir əsgər general olmaq istəyirsə, hər bir diplomat da arzusudur səfir olmaq. Və mən səfir təyinatında bəli gözlənilməz oldu, amma eyni zamanda da düşünürdüm ki, istəyirdim ki, nə baxsa. Yəni, düşünürdüm ki, mən bu diplomatiya mən gələndə, Xarici İşlər Naziri ilə mən ilk işə başlayanda, referent, ən kiçik vəzifədən başlamışam, referent vəzifəsində, sonra pillə-pillə, mərhələ-mərhələ qalxmışam. Və hər dəfə də vəzifə artanda, dost tanışlar həmişə təbrik eləyəndə, tutaq ki, bir ikinci katib təyin olmuşamsa, hamısı deyir ki, o gün olsun, səfir təyin olsun, təbrik eləyə. Belə bir hər dəfə arzuların ildə mən də sözün düzü məqsədim o idi ki, mən fikirləşirdim ki, nə vaxtsa olaram. Amma bu yaşda düşünmürdüm. Mən fikirləşirdim, yəqin ki, bir 50 yaşından sonra belə düşünürdüm. Sağ olsun bizim cənab. Ölkəmizin başçı cənab prezidimiz İlham Əliyev, sonra mənim səfir fəaliyyət təyinatımda rol olan cənab nazirimiz Elmar Məmmədiyarov, sonra Novruz Məmmədov, Enola Mədətlinin özü. Çünki Enola Mədətli səfir olan dövrlərdə o mənə çox yollar göstərib mənə, bunu belə eləmək lazımdır, diplomat əsir yetişmək üçün nələ eləmək lazımdır. Mənə doğru yollar göstəriblər və bunların da hamısının mənim səfir təyinatımda böyük rollar olur və hamısına da fürsətdən istifadə edib minnətdarlığımı bildirirəm. Daşqın müəllim, bax, siz ilk öncə özünüzü necə təqdim eləyəndiniz bizə? Özünüz haqqında qısa məlumat verə bilərsinizmi? Mən 1973-cü ildə Şamaxı rayonunda anadan olmuşam. Orta məktəbi Seyid Cəfər Pişəvəli adına Fars təməlli məktəbi bitirmişəm. Məktəbi bitirəndən sonra Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinə qəbul olmuşam. İnstitutu bitirəndən sonra da Xarici İşlər Nazirliyinə və qəbul olmuşam. Və Xarici İşlər Nazirliyinə bayaq qeyd etdim ki, mərhələ-mərhələ mən bütün vəzifələrdən keçdikdən sonra səfir təyin olmuşam. Təbii ki, bu gün mən təqdim eləyəndə özüm ilk olaraq, əgər Azərbaycanda özümü təqdim eləyirəmsə, mən ilk olaraq özümü Daşqın Şikarov kimi təqdim eləyirəm. Yox, əgər xaricdə təqdim eləyirəmsə, Pakistanda təqdim eləyirəmsə, Azərbaycanın Pakistanda fövqəladə səlahiyyətli səfiri kimi özümü təqdim eləyirəm. Sizin işiniz, mən belə başa düşürəm, çox çətin bir işdir.
Çünki Pakistanda siz Azərbaycanı təmsil edirsiniz. Yəni birinci nümayəndə sizsiniz. Hər bir və siz Pakistanda olduğunuz müddətdə mən sizin fəaliyyətlərinizi izləyirdim. Sizin fəaliyyətlərinizi görürdüm. Doğrudan xoşdur, həqiqətən. Azərbaycanın bu dərəcədə Pakistanda sevilməyinə, tanınmağına sizin nailiyyətiniz mi çoxdur, yoxsa necə? Mən deyim sizə, Azərbaycanın Pakistanda tanıdılması, sevilməsinin əsas səbəbkarı rəhmətli Ulaəndər Heydərliyev 96-cı ildə Pakistana səfər eləyən zaman o zaman Pakistanın baş naziri Bənazir Bhutto idi, şəhid Bənazir Bhutto idi və o zaman rəhmətli Ulaəndər ilə Bənazir Bhutto ilə indi hər ikisi rəhmətə gedirlər. Allah rəhmət eləsin, məkanlar cənnət olsun. Onlar o zaman 32 müqavilə imzaladılar Pakistan-Azərbaycan arasında. Həmin o müqavilələr, o həm müqavilələrdir, həm sazişlər və bunun bazası əsasında Pakistan-Azərbaycan münasibətlərinin əsasını həmin o 32 müqavilə təşkil elədi. Və ondan sonrasına deyim sizə və bunun ardınca səfərlər təşkil olundu, sonra Pakistanın prezidenti Azərbaycanı səfər elədi, sonra bizim cənab prezident Pakistanı səfər elədi və həmin səfərlər əsasında hər dəfə yeni-yeni müqavilələr imzalandı, gəliş-geriş artdı və bunun da əsasında elə bir ki, bir azərbaycanlılara qarşı Pakistanda və eyni zamanda da Pakistanda, Azərbaycanda Pakistanlara qarşı böyük bir qarşılıqlı məhəbbət yarandı. Təbii ki, bu bizim Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin apardığı uğurlu xarici siyasətin nəticəsidir və eyni zamanda da Heydərli Fondunun prezidenti, Azərbaycanın birinci xanımı Mehriban Əliyeva Pakistanda humanitar silsilə tədbirlər həyata keçirib və o tədbirlər də Pakistanlıların qəlbində böyük bir məhəbbət yaradıb Azərbaycanlılara qarşı. Və mən sizə bir şey də deyim ki, ilk öncə rəhmətli Heydərliyev Pakistana səfər eləyəndə 96-cı ildə, o zaman Azərbaycanda vəziyyət bilirsiniz, biraz çətin idi bizim iqtisadiyyatımız çox aşağı səviyyədə idi. Bütçəmiz hardasa təxminən bir 600-700 milyon civarında idi. Torpaqlarımızın 20% işğal olunmuşdu və biz qaçqınlarımız var idi. Çox azı ağır şəraitdə yaşayırdıq o vaxtda, çətin vəziyyət idi. O zaman Pakistan hökuməti 1 milyon bizə Heydərli rəhmətli müraciət eləyəndə və dərhal Pakistan hökuməti bizə 1 milyon yardım ayırdı. O 1 milyon indiki ekvivalentlə müqayisə eləyəndə hardasa bir 80-90 milyon eləyir. Özü də Pakistanın özünün də büdcəsi çox aşağıdır. Məsələn, deyim sizə, hal-hazırda Pakistanın büdcəsi 32 milyarddır, amma o vaxtlar təxminən 3 milyard civarında idi. Amma bizim büdcə indi o vaxtdan müqayisə eləyəndə 400-500 milyondan təxminən 28 milyarda qalxıb. Müqayisə eləyəndə çox böyük bir 30 dəfə təxminən qalxıb, amma onların büdcələri bu müddət ərzində mən sizə deyim, ən çox hardasa bir 2 milyard indi 32 milyard, götürəndə elə bir çox qalxmayıb belə, çox, yəni az qalxıb. Müqayisə eləyəndə o vaxt həmin o 1 milyon həm Pakistan üçün, həm Azərbaycan üçün böyük bir pul idi, böyük bir vəsait idi və bundan əlavə də Pakistan bizim müstəqilimizi bilirsiniz, müstəqilimizi tanıyan ilk dövlət olub və bizim müstəqilimizi tanıyandan sonra Ermənistan Pakistana müraciət eləyəndə artıq Azərbaycan tərəfi bütün dünya eyni zamanda da Pakistanın da hökuməti ilə danışıqlarda biz bildirmişdik ki, Ermənistan bizim torpaqlarımızı işğal eləyib, Xocalıda soyqırım hadisəsi törədiblər və bir çox faktları biz əsasən Pakistan tərəfinə və eyni zamanda dünya mediasına, dünya liderlərinə bildirmişdik və həmin o dünya liderlərinin içərisində Pakistan tam qəti mövqeyi tutaraq Ermənistanı tanımaqdan imtina elədi və əsas səbəb də onu göstərdi ki, Ermənistan Azərbaycan torpaqlarını işğal eləyib, nə zamandır işğaldan azad eləyərsə Azərbaycan torpaqlarını biz sizi ondan sonra tanıyarıq. Həmin o prinsip indiyə qədər də davam eləyir və tanımağından da imtina eləyir və mən düşünürəm ki, nə qədər ki Ermənistan Azərbaycan torpaqlarını azad eləməyib, Pakistan o dövləti bir Ermənistan dövlət kimi tanımayacaq, çünki onun çox qəti bir mövqeyi qoyublar ortalığa. Azərbaycan diasporası necə var Pakistanda? Xeyr, Pakistanda təəssüf ki, Azərbaycan diasporası yoxdur. Azərbaycan sadəcə bir səfirlik fəaliyyət göstərir. Bir də bizim orada universitetlərdə 4 nəfər bizim müəllimimiz var ki, universitetlərdə onlar dərs deyirlər. Başqa elə bir Azərbaycan diasporası. Bir də mən sizə deyim, orada bəzi bizim azərbaycanlı xanımlar, Pakistanlarla ailə quran Azərbaycanlı xanımlar var ki, onlar da təxribən bir 32-33 nəfər təşkil edirlər, 32-33 ailədir. Başqa elə bir yox diaspora. Amma Erməni diasporası var mı orada? Xeyr, Erməni diasporası da yoxdur. Çünki o dediyim kimi Pakistan Ermənistanın dövlət kimi tanımadığı üçün elə bir əlaqələr yoxdur. Düzdür, Ermənistan dəfələrlə cəhd göstərib həm Pakistanda səfiri yatsın, həm diplomatik münasibətlər qursunlar. Sonra Ermənistan bir neçə dəfə bəyan edib ki, Pakistan iş adamlarına xüsusi münbit şərait yaradılacaq, istəyir onları öz Yerevana, Ermənistana cəlb eləsin.
Amma Pakistan bir mənalı şəkildə imtina eləyir və onun üçün də nə hər hansısa bir diaspora, iqtisadi, siyasi əlaqələr Ermənistanla sıfır dərəcəsindədir. Təşkilatım, çox sağ olun. Amma indi biz keçək verilişimizin əsas məzmununa. Verilişimizin qaydasını siz bilirsiniz. Sizə suallar ünvanlanacaq. Bu sualların sizin Facebook səhifəniz var və o Facebook səhifəsində sizin dostlarınız var, yoldaşlarınız var, sizi tanıyan insanlar var. Siz Bakıda olmursunuz, sizə necə deyim, sözdən deyə bilmirlər, Facebook vasitəsindən mi? Onlar öz suallarını sizə yönəldiyiblər və mən də sizə yönəldəcəm o sualları. Siz icazənizdə geçirəm suallarınızı. İlk sualımız. Fərid Azəri. Daşqın müəllim kimi gözəl insanı dəvət etdiyiniz üçün sizə minnətdaram Fatıma xanım. Ona belə bir sual vermək istərdim. Heç bir vəzifə əbədi deyil. Səfir postuna geri çağırılandan sonra hansı sahədə fəaliyyət göstərməyi düşünürsünüz? Suala görə təşəkkürümü bildirirəm Fərid müəllimə. Siz bu səfir vəzifəsindən geri çağırılandan sonra təbii ki, mən Xarici İşlər Nazirliyinin işçisi olduğum üçün, əməkdaşı olduğum üçün təbii ki, Xarici İşlər Nazirliyində münasib bir vəzifədə işləmək istəyirəm. Yəni işləməyi davam etdirməyi düşünürəm. Əgər məsələn deyim sizə, o rəhbərli mənim fəaliyyətimi qənaətbəxş hesab eləsələr, mən ömrümün sonuna qədər bu Xarici İşlər Naziri sistemində işləmək istəyirəm. Çünki artıq mən bu başqa sahədə, mənim uşaq vaxtından mənim arzum olub diplomat olmaq və elə bu sahəni də sona qədər də bu sahəni davam etdirmək istəyirəm. İnşallah. Növbət suala keçirəm. Amil Əsadov, diplomatiyadan ünsiyyətə gedən yolu nə birləşdirir? Fərqli və ortaq düşüncələr diplomatiyadan gözəldir, yoxsa insaniyyətdən? Bilirsiniz, mən sizə deyim, insaniyyəti təbii ki, ilk öncə insaniyyəti gəlir. Hər şeydən əvvəl insaniyyəti ən birinci üstə gəlir. Və əgər insani keyfiyyətlər, istənilən bir diplomat insani keyfiyyətlər varsa və o diplomatik təcrübəsinin insani keyfiyyətləri üst bir yerdə əgər o istifadə edərsə bir yerdə, o daha gözəl nəticələr əldə edə bilər. Və mən fikirləşirəm ki, bütün vəzifələrin hamısının önündə ilk öncə insaniyyəti gəlir. Sonra diplomatiya, sonra müəllimlik, sonra həkimlik. Amma diplomatiya o biri fənlərdən biraz sahələrdən biraz fərqlidir üzrəm. Nəyə görə? Çünki bir adam bir adamla söhbət edəndə deyir ki, ehtiyatlı ol qarşısındakı sənin diplomatdır. Bilirsiniz, mən sizə deyim, nə üçün elə deyirlər? Diplomat bilirsiniz ki, əgər hər hansısa bir söz istifadə edirsə, o dövlətin mövqeyini bildirir. Ona görə də diplomatlar adətən danışanda biraz sərhəd qoyurlar, müəyyən sərhəddir, amma hər hansısa bir yaxın bir səmimi dostuna söhbət edirsə, ki, burada bir tam səmimi söhbətdə artıq ki, diplomatiya bir kənarla qoyulur, bir dost kimi səmimi bir söhbətdə elə bir heç bir məhdudiyyət olmur təbii ki. Amma hər hansısa bir, təbii ki, xarici ölkənin diplomatı ilə söhbət edəndə ilk öncə səmimiyyət, düzü səmimiyyət vacibdir, amma eyni zamanda da o diplomatik etika var, onları nəzərə almaq lazımdır. Sonra mən sizə deyim, bəzi o Viyana konvensiyasına əsasən bəzi elə bir sözlər var ki, məsələn, onu istifadə eləmək olmaz, elə bir. Çalışmaq lazımdır çərçivədə. Belə deyək, onları çərçivədən kənarda çıxmaz. Siyasətlə rəsmiyyəti, siyasətlə səmimiyyəti üz-üzə qoyur. Rəsmiyyətlə. Əgər qarşındakı dostdursa, yaxın bir dostdursa, heç belə bir problem yoxdur. Yox, əgər hər hansısa bir xarici ölkənin rəsmisi ilə danışsa, ilk dəfə də görürsə, iki dəfə görüşdə necə yalandan demək olar ki, mən səmimi söhbət elədim. Bizi bunlar fərqli-fərqli şeydir. Hər şey qarşıdakı partnyordan asılıdır. Daşqın mənim, ümumiyyətcə sizin üçün səmimiyyət özü nə deməkdir? Səmimiyyət mən deyim, əgər əri, əgər bir ən böyük birlik dedirlər səmimiyyətin özü. Əgər mən sizə deyim, məsələn, tutaq ki, insan kimlərlə səmimi söhbət eləyə bilir. Bir uşaqlıq dostu olur, məktəb yoldaşı olur, sonra tələbəli yoldaşı, əskər yoldaşı. Bunlar elə bir dostdur ki, bunlarla insan mütləq səmim olursa, yəni başqa bir yol olmur. Amma bir də var, məsələn, bir təzə tanış olursan, ondan sonra hər hansısa bir ölkəyə təyinat alırsan, gedirsən orada yeni-yeni dostlar qazananda, təbii ki, o orada ilk növbədə o siz səmimi, yəni bəziləri o səmimiyyət deyəndə, yəni səmimi olursanız da bütün ürək hamısını açıb qoymaz, elə deyil. Səmimi mən fikirləşirəm ki, yəni hər hansısa bir maraq üzərində qurulmamalı. Əgər kiminəsə dostluq eləyirsə, birinci dəfə görüşürsə, əgər maraq üzərində qurulmursa dostluq, bu səmimi olur.
Əgər yox, hər hansısa bir məqsədli şəkildə, hər hansısa bir məlumat almaq üçün əgər onun yanına gedirsinizsə, söhbəti bu cür səmim olur. Növbət sualı keçirəm. Növbət sualımız Zaur Əliyev, Qarabağ. Daşqın müəllim, xoş gördük sizi. Məlumdur ki, Pakistanda başqa bir ölkənin keçirdikləri tədbirlərə yüksək vəzifəli qonaqların əksəriyyəti adətən qatılmırlar. Ya ən yaxşı halda öz əməkdaşlarını, köməkçilərini göndərdir. Sizin keçirdiyiniz Azərbaycanla bağlı tədbirdə isə onlar məmnuniyyətlə qatılırlar. Bunun səbəbi səfirliyin işinin düzgün qurulmasıdır, yoxsa Pakistanda Azərbaycan sevgisinin çox olmasıdır? Suala görə təşəkkürmə bildirirəm. Maraqlı sualdır. Mən sizə deyim, Azərbaycanla Pakistanın münasibəti bu günləri elə bir səviyyədədir ki, həqiqətən də bizim keçirdiyimiz tədbirlərdə Pakistan ən üst səviyyədə iştirak edir, Pakistan rəsmiləri. Məsələn, deyim sizə, Senatın sədri Pakistanda, prezident ölkədə olmayanda Senatın sədri onu vəzifəsi icra eləyir. Bizim keçirdiyimiz tədbirlərdə Senatın sədri, Xarici İşlər üzrə Dövlət Naziri, Xarici İşlər Komitəsinin sədri, Daxili İşlər Naziri, İnformasiya Naziri, ondan sonra deyim sizə, demək olar ki, Senatda aparıcı komitənin sədrləri hamısı, eyni zamanda Qaydalar Komitəsinin sədri, Müdafiə Məsələlər Komitəsinin sədri, bütün o parlamentin, Senatın və Milli Assambleyanın aparıcı komitən sədrləri hamısı iştirak edirlər. Spiker, vitse-spiker hamısı öz ən yüksək səviyyədə təmsil olunur və bundan əlavə də Pakistan ordusunun əsas, yəni zabi əsas bir yüksək rütbəli generallar istifadə edir. Məsələn, bizim bir sonuncu tədbirlərimizdə bizdə Senatın Ali Qonaq Senatın sədri idi, amma bizi ilə müqayisə edəndə digər ölkələr tədbirlər keçirəndə onlar da adətən nazir Ali Qonaq səviyyəsində olur. Biz amma bizim tədbirlərdə bir heç olmasa nazir bir 6-7 nazir iştirak eləyir. Ondan sonra təxminən bir 90-100-ə yaxın bizdə o Milli Məclisin sonra üzvləri iştirak eləyirlər. Bunun səbəbi mən sizə deyim nədir? Bunun səbəbi yenə qeyd etdiyim kimi əsas Allah rəhmət eləsin, Heydər Əliyevin, Ulu Öndərin qoyduğu uğurlu xarici siyasət və eyni zamanda cənab Ulu Öndərin apardı qoyduğu xarici siyasəti uğurla davam elətdirən cənab Prezidentimiz İlham Əliyevin sayəsində bu baş verir bizə olan məhəbbət və eyni zamanda da Heydər Əliyev Fondunun Prezidenti Mehriban xanım Pakistanda həyata keçirdiyi silsilə tədbirlər, humanitar aksiyalar. Bilirsiniz, orada Mehriban xanım 2007-ci ildə orada o məktəbi inşa elətdirdi. 2010-cu, 11-ci, 12-ci, 13-cü illərdə hər il silsilə tədbirlər həyata keçirilirdi. Bu yaxınlarda may ayının 5-də Heydər Əliyevin adına orada biz bulaq kompleksi təsis olundu. O da Heydər Əliyev fondunun xətti ilə açıldı. O bölgədə, o ərazidə yüz illər boyu su, heç vaxt su olmayıb, içməli su olmayıb. İnsanlar orada yağış suyu istifadə edirdilər. Həmin o ərazidə 760 metr dərinliyində artesian quyusu vuruldu. Böyük bir su təchizat sistemi quruldu Heydər Əliyevin adına, Ulu Öndərin adına və bunların hamısı da Mehriban xanım Azərbaycan birinci xanımın birbaşa təşəbbüsü və maliyyə dəstəyi ilə həyata keçirilib və eyni zamanda Pakistanda hepatit B virusu geniş yayılmışdı. Onda bir 30 mindən çox insan hepatit B virusuna qarşı peyvənd olundu. Qurban bayramında təxminən bir hər il Qurban bayramında 300-400 iri boynuzlu qurbanlıqlar kəsilir, paylanır əhaliyə. Yetimlər evində silsilə tədbirlər həyata keçirilir və bu da hamısı o Pakistanlıların qəlbində böyük məhəbbət yaradır. Bizdə bir var, dövlətlər arası münasibəti yaxşı olur, bir də var, xalqlar arasında. Amma o halda daha gözəl olur ki, həm dövlətimiz arasında əlaqələr var, həm xalqlarımız arasında əlaqələr var. Bu, həmin bu Pakistan hal-hazırda o dediyim əsas ölkələrdən biridir ki, bu günlər bizim münasibətlər tam səmimiyyət üzərində qurulur. Bir səmimiyyət deyirdiniz, mən sizə deyim, dövlətlər arasında da olur elə. Məsələn, Pakistanla Azərbaycanın arasındakı münasibət tam səmimiyyət üzərində qurulur. Yəni, heç bir maraq üzərində qurulmuyub. Sırf səmimiyyət, qarşılıqlı məhəbbət, səmimiyyət üzərində. Bu günləri mən sizə deyim, mən Pakistanda mən istənilən bir məsələni çox asanlıqla həll edə bilirəm. Çünki mənim ölkəmə qarşı sevgi var, mənim ölkəmə qarşı məhəbbət var. Və eyni zamanda da Pakistanın buradakı da səfiri istənilən bir məsələni çox asanlıqla həll edə bilir. Həm Azərbaycanda, həm Pakistanın xalq arasında bu qarşılıqlı məhəbbət. Yəni bu əsas verir ki, biz bütün məsələləri bir yerdə həll edək. Bunu da qeyd elədim ki, əsas səbəbi, yəni bu münasibətdən qurması səbəbi rəhmətli Heydər Əliyevdir və sonra ondan sonra İlham Əliyevin bu siyasət uğurla davam elətdirməsi. Səfirliyin burada fəaliyyəti, mən sizə deyim, səfirliyin üzərinə bəli, müəyyən bir vəzifə düşür, çünki verilən tapşırıqları layiqincə yerinə yetirir. Əgər səfir vətənpərvərdirsə, səfir öz ölkəsini sevirsə, işlədiyi ölkəni sevirsə və mərkəzdən verilən tapşırıqları dərhal canla başına yerinə yetirir və o
o da münasibətlərə müsbət təkan verir. Amma əsas bazası o rəhmətli Heydər Əliyevin qoyduğu bazadır. Növbət sualımıza keçirik. Buyurun. Növbət sualımız Vüqar Bəndəloğlu Bəndəliyev. Səfirimizi salamlayıram. Səfirimizə sualım. Pakistan ilk dövlətdir ki, Azərbaycan ərazi bütövlüyünü tanıyır. Qarabağın azad olması üçün hər cür dəstək verir. Hətta ermənilərə qarşı da hərbi hərbi dəstək verir. Ermənilərə qarşı da hərbi dəstək verir. Pakistandan başqa İslam dövlətlərində bu Azərbaycana dəstəyi verən var mı? Mən sizə deyim, Pakistan bəli düz buyurur. Suala görə təşəkkür edirəm. Düz buyurur ki, Pakistan Azərbaycana bütün mənalarda, bütün hər bir məsələdə Azərbaycana tam dəstək verir. Və bu dəstək də o dediyim kimi bir mənalı şəkildə heç bir qarşılığı yoxdur, qarşılıqsız verir. Pakistandan başqa Azərbaycanı dəstəkləyən dövlətlər, mən sizə deyim, müsəlman dövlətlərinin hamısı münasibət Azərbaycana qarşı bir mənalı şəkildə, bir mənalı hamısı dəstəkləyirlər. Bilirsiniz, İslam Azərbaycan İslam Konferansı Təşkilatının üzvüdür. İslam Konferansı Təşkilatı da beynəlxalq təşkilatlarda bir mənalı şəkildə Azərbaycanın mövqeyini dəstəkləyir. Mən sizə deyərdim, məsələn, Türkiyənin özü, Türkiyə həm Pakistanla, həm Azərbaycanla çox gözəl münasibətdədir. Türkiyə başda olmaqla digər müsəlman ölkələr hamısı Azərbaycanı dəstəkləyirlər. Yəni, çox bizə qarşı olur. Bu da qeyd edim ki, əsasən Azərbaycanın apardığı uğurlu xarici siyasət nəticəsidir. Bugün yəni, müsəlman ölkələrin içərisində elə bir dövlət yoxdur ki, biz deyək ki, bu bir dövlət bizi dəstəkləmir. Çünki fakt bu, İslam Konferansı Təşkilatında bir mənalı olaraq Azərbaycanın qaldırdığı bütün məsələlər dəstəklənir, qəbul olunur. Tək İslam Konferansı Təşkilatıdır, ümumiyyətlə mən sizə deyim, bu günlər Azərbaycanlı beynəlxalq təşkilatlarda Azərbaycan nüfuzu çox kəskin dərəcədə artıb. Çox Azərbaycanın böyük bir həm qoşulma mərəkatında, həm BMT-də, həm ATƏT-də, onun Avropa Şurasında, hər yerdə Azərbaycanın mövqeyi əvvəlki illərlə müqayisə eləyəndə, bir 15 il bundan qabağında müqayisə eləyəndə, bu gün Azərbaycan artıq böyük bir yəni beynəlxalq qurumda böyük bir nüfuza malikdir. Elə bu axırıncı bizim bu təhlükəsizlik şurasına üzv olmağımız qısa bir yolda bu çox böyük bir uğurdur. Məsələn elə dövlətlər var ki, 50 ildir BMT-nin üzvüdür amma təhlükəsizlik şurasını üzv seçə bilməyiblər. Amma Azərbaycan 20 ildə bu məsafəni qət eləməsi bu doğrudan da bu çox böyük bir uğurdur. İndi ola bilsin indi yəni mən sizə deyim ola bilər bəzi insanlar bunu o qədər də yəni belə bir deyim sizə yəni, çox da belə yüksək qiymətləndirmir, amma əslinə qalanda bu Azərbaycanın müstəqillik qazanandan bəri ən böyük uğurlarından biridir. Və bizim BMT Təhsil Şurasına üzv seçilməyimiz. Növbət sualı keçirəm. Pərvin Babayeva, həyat lentinizi geri qaytarsaydılar, həyatınızın hansı epizodunda stop olmasını istəyərdiniz? Mən sizə deyim, bu sual biraz mənə qəribə gəldi sözün düzü. Mən məsələn indiyə qədər, mən sizə deyim, indiyə qədər məsələn mənim o uşaqlıq dövrümdən indiyə qədər hamısının bir-bir hamısını götürəndə deyim sizə elə bir səhvim olmayıb ki, deyim sizə bir məsələn fikirləşərdim ki, səhvim aslında getmədi burada sual. Bilirsiniz nə mənasıdır? Yəni elə bir peşmançılıq bir hissi. Anda orada dayanmaq istəyirsiniz ki, bu həyat məsəl üçün uşaqlıqdamı, gənclikdəmi ki, o həyat təzədən bir də yaşayardım. Təbii ki, mən sizə deyim, o mənada mən sizə deyim, təbii ki, mənim Allah rəhmət eləsin ölənlərizə, mən uşaq vaxtı hər dəfə mən bir yay tətillərində hər dəfə gedərdim Şamaxıya nənəmin babamın yanına. Həmişə uşaqlığımı onlarla keçirdirdim, orada olurdum yay tətillərində. Bütün bayramlarda mən həsrətlə o orta məktəbdə oxuyanda mən o kanikulları gözləyirdim ki, və kalendarda qeyd edirdim 5 gün qaldı, 3 gün qaldı, 2 gün qaldı və gedirdim rayona. Və o dövrə mənim üçün daha maraqlı idi. Sonra zaman keçdikcə, məsələn deyim sizə, 98-ci ildə məsələn babam rəhmətə getdi. Ondan sonra o birisi babam rəhmətə getdi və həyat biraz belə bir
adiləşən kimi oldu. Amma sonradan insan öyrəşir. İnsan elədi ki, bütün çətinlər hər şeyə öyrəşir. Və o dövrləri sözümüzü biraz mənim üçün bir, yəni yenidən olsaydı istəyərdim o dövrləri bir də yaşayım. Çünki bilirsiniz, o nənə baba yanında insan daha özün, daha güvəndə, daha belə rahat hiss eləyirdi. Aşkım, bax, biraz işdən ayrılaq, tamamilə başqa bir sosial vermək. Aşkım, mənim üçün sevgi Sevgi mən istədiyim, mən özüm sevdiyim qızla ailə qurmuşam öz sevdiyim qızla. Hal-hazırda da 3 bəli, hal-hazırda da 3 oğlum var. Allah saxlasın. Allah saxlasın. Sevgi mənim üçün ailə, ondan sonra mən istədiyim övladlar. Ailə sevgini öldürür mü, yoxsa daha da genişləndirir bu taxtı? Yox, daha da genişləndirir. Xeyr, daha da. Naborod mən istədiyim bir şey deyim ki, yəni sevgiyə inananlardan. Məsələn, mən istədiyim bəli, təbii. Mən istədiyim məsələn, mən öz indi hal-hazırda həyat yoldaşım özüm sevib almışam və adam birinci övladı dünyaya gələndə adam ailəyə daha çox biraz da bağlanır. İkinci övladdan sonra daha da bağlanır və üçüncü övladdan ümumiyyətlə övladların sayı artdıqca adam daha da elə bilir, daha da bağlanır ailəyə, daha da çox sevir. Hal-hazırda bəli sevgi, düzdür, ata sevgisi, ana sevgisi, qardaş sevgisi bunlar öz yerində. Amma ailə nöqteyi nəzərindən götürəndə, bəli ailə nöqteyi nəzərindən təbii ki, bir problem yaşamamışdı ki, sizdə məsəl üçün sevginizdən atan olur, qızı vermirlər və yaxud oğlan evi almaq istəmir. Yox, xeyr. Elə bir problem. Siz nazirlikdə işləyirdiniz, evləndiniz müddətən. Mən evlənəndə mən sizə deyim, mən xaricdə nazirlikdə işləyirdim, amma mən İstanbula gedəndən sonrasına artıq ucaya. Mən fikirləşirdim ki, sizə deyim, mənim həmişə öz prinsipim, məqsədim olub ki, birinci bir haradasa işləyim və müəyyən bir əmək haqqı alım, ondan sonra evlənim. Məsələn, mən atam, mən gözüm açmışam, atamı işləyən görmüşəm, zəhmətkeş olub, anam müəllim olub, atam mühəndis olub. Həmişə işləyiblər, gözüm açıb həmişə işləyən görmüşəm onları. Və özüm də fikirləşmişəm ki, insan məsələn, nə qədər ki, insan evlənmir, belə atasından yəni pul istəmək olur ailədən. Amma adam ki, artıq evlənənə sonra o biraz bəli, adama qəribə gəlir və ona görə də mən fikirləşirdim ki, ilk növbədə işləyim, sonra ailə qurum. Sevməyi sevirdim, amma ailə qurmağı hələ düşünmürdüm. Sonra xaricdə taliyə elə gətirdi ki, üstü qutarandan sonra xaricdə nazirin işə gördüm və sonra bir qısa müddətdən sonra İstanbula başkonsulluğa təyin olundu. Mən artıq evlənəndə İstanbulda başkonsulluqda işləyirdim. Siz yəni istədiyiniz qızla, bugünkü xanımınızla harada tanış olmuşsunuz? Bir məktəbdə oxumusunuz? Yox, mən istədiyim Daimin qızıdır. Aha, qohumdur. Bəli, Daimin qızıdır. Bir məktəbdə oxumamışıq, bəli. Daşmam, siz vətəni sevən bir insansınız. Yəni, hər sizin, necə deyərlər, nailiyyətləriniz də bunu görsədir. Ancaq siz indi vətəndən kənarda yaşayırsınız. Bax, vətəni hər birimiz sevir burada, amma bu qıraqda biraz olanda adam daha çox vətəni sevir. Mən özümdən götürəm, harasa bir yad ölkəyə getdikdə, öz millətimdən bir adamı görəndə, bəlkə də Bakıda görəndə heç salam vermərəm ona, amma az qalaram onu qucaqlayım, öpmək. Bu hisslər, bax, sizdə necə vətən sevgisindən və vətəndən kənarda olan sevgisi bir-birindən uyğunlaşırmı? Nə cürdür onların təbəqələri, hissiniz? Mən sizə deyim, mən ümumiyyətlə özüm vətənpərvər olmuşam, çünki bir ailədə mən özüm biz böyüyəndə, tərbiyə alanda həmişə ilk öncə o vətənpərvəri ruhda böyümüşük. Özüm milliyyətçiyəm, yəni vətənpərvərə milliyyətçiyəm və ətrafımdakı dostlarımın hamısı da vətənpərvərdirlər. Mən məsələsini sizə deyim, mən əgər hər hansısa bir az-azı da olsa hiss eləyəndə ki, bu Azərbaycan dövlətini sevmir, o dərhal ondan uzaqlaşıram. Və burada olanda, mən sizə deyim, burada olanda biraz fərqlidir, amma Pakistana qayıdanda, tək Pakistan deyil, ümumiyyətlə, harada olursan ol və adam onda daha çox vətənin özü daxil. İstərsən, məsələn, deyim sizə, mən bu Pakistanda olanda bütün Azərbaycan mətbuatlarını demək olar ki, hamısını oxuyuram. Məsələn, əgər bir gün oxumayanda özümü narahat hiss eləyirəm, daxilam. Amma burada olanda isə, burada olanda məsələn, mən sizə deyim, o qədər də mətbuatı izləyirəm, oxuyuram, amma Pakistanda kimi deyil. Pakistanda bütün nöqtəsinə verir gününə qədər bütün mətbuatın hamısını izləyirəm, bütün xəbərlərə baxıram və Azərbaycanda hər hansısa bir yarışma, hər hansısa bir konsert proqramı olanda, ya bulvarda, ya harada açıq səmada və çalışıram mütləq onu izləyim. Başqa kanalda nə olursa olsun, əgərləri tutaq ki, həmin gün mən bir vacib bir görüşüm yoxdursa, mən mütləq evdə həmin o izləyirəm. Amma Bakıda olanda isə, Bakıda olanda, yəni bunlar baş vermir. Başda olanda artıq sən özü Azərbaycanda hiss edirsən, elə bil ki, bir arxayın sanki öz vətənindəsən. Amma kənarda olanda elə pastanı qulağın səssiz olur, görüm Azərbaycanda mənim ölkəmdə nə oldu, nə baş verdi. İstər-istəməz insan daha çox həsrət çəkir, həm də daha çox darxırsan. Məsələn, 30 ayında Bakıda indi rahat, insan üçün rahatdır, amma kənarda biraz vətən adamı özünə çəkir vətən, torpaq çəkir, vətən çəkir və o həsrət biraz
fərqlidir. Onu biz onun sözlə adam izah eləmək olmur ona. Vətən sevgisi tam başqa bir sevgidir, başqa bir, tam fərqli bir şeydir. Növbəti suala keçirəm, bu həm də sonuncu sualımızda. Məhəmməd, Məhəmməd bəyli. Öncəliklə Daşqın bəyi salamlayıram. Cənab Səfir, bildiyimiz kimi 2013-cü ilin noyabr ayında Pakistanın Preston Universitetində Azərbaycan-Pakistan Gənclər Cəmiyyəti nəzdində fəaliyyət göstərməsi nəzərdə tutulan Gənclər Klubunun açılış mərasimi keçirilmişdi. Həmin tədbirdə siz də iştirak etmişdiniz və Bakı Dövlət Universitetinin Urdu dili ilə yanaşı Pakistanın tarixi və ədəbiyyatında tədris olunduğu bildirilmişdir. İndi sizdən soruşmaq istəyirəm ki, bəs Pakistanın hansı universitetində Azərbaycan dili, Azərbaycan ədəbiyyatı, Azərbaycan tarixi kafedraları, Azərbaycan mərkəzi varmı? Əgər varsa, səfirliyimiz bunların sayını artırmaq istəyirmi? Əgər yoxdursa da bunları yaratmaq barədə düşünürüm. Çox maraqlı, yaxşı sualdır. Mən sizə deyim, təşəkkür edirəm sualına üçün. Azərbaycanın bu günləri, Azərbaycanın Pakistanda, Bakı, Azərbaycanda Bakı Dövlət Universitetində Urdu Dil Fakültəsi fəaliyyət göstərir. Eyni zamanda da Pakistanın 12 universitetində, aparıcı universitetində 2013-cü ilin may ayında 12 universitetdə Heydəliyev köşəsi açıldı. 12 universitetdə və həmin o 12 universitetdə orada Heydəliyev köşəsi açıldı. Həmin o köşədə Azərbaycanın Dağlıq Qarabağ məsələsi, Azərbaycanda gedən iqtisadi inkişaf, Azərbaycanla bağlı məsələlər, həmin o hamısını əks etdirən foto köşələr orada biz yaratmışıq. Və eyni zamanda da mən sizə deyim, bu universitetin hər birində, hər yəni universitetdən 3 tələbə, 3 əlaçı tələbəyə biz Heydəliyev stipendiyası veririk. Həmin o 3 əlaçı tələbə bunlar vaxtaşırı Azərbaycanla bağlı bir konferansın bir neçəsində də bizi də dəvət edib, biz də iştirak eləmişik. Belə bir kiçik bir zalda yığışırlar bu tələbələri qəbul, yığışırlar tələbələrin qarşısında Azərbaycanla bağlı vaxtaşırı çıxışlar eləyirlər. Azərbaycan gedən iqtisadi inkişaf sonra xüsusilə də bu ən çox da biz diqqətini yönləndirmişik Ermənistanın Azərbaycan torpağını işğalləməsi mövzusunda. Ən çox biz buna diqqət yönləndirmişik və artıq bu günlər həmin o 12 universitetin hər birində ən azı, ən azı heç olmasa ayda bir dəfə seminarlar keçirilib, Azərbaycanda gedən həm iqtisadi inkişaf, həm eyni zamanda Azərbaycan gedən proseslərinə bağlı məlumatlar verilir. Və orada da Azərbaycan haqqında həm kitablar var, həm şəkillər, həm dərgilər var və bunun da bütün bunlardan əlavə Pakistanın Milli Kitabxanasında bir Heydəliyev otağı yaradılıb. Həmin orada həm Azərbaycan yazıçılarının, qədim Azərbaycan tarixi, müasir Azərbaycan tarixi, bununla bağlı mən sizə deyim, ən azı bir 100-dən yuxarı kitablar var. Kitablar var, sonra müxtəlif şəkillər var. Və biz, mən düşünürəm ki, düzdür, biz istəyirik bu sadəcə bu yetərincə deyil bu təbliğat. Bizim məqsədimiz var ki, bizim hal-hazırda ki, bu 12 universitet Pakistanın bütün regionlarını əhatə eləyir. Biz istəyirik ki, gələcəkdə Pakistanın ən böyük əyalətlərində biz istəyirik ki, daha böyük bir, məsələn, universitetlərdə kafedrada açmağı biz düşünürük, planımızda var. Amma sadəcə problem nədədir? Problem hal-hazırda Azərbaycan dili tədris eləyən müəllim hal-hazırda Pakistana yəni gəlmədə biraz tərəddüd eləyirlər. Əgər gəlsələr, yəni həm məsafə nöqteyi nəzərindən, həm ola bilsin bəlkə də indi hal-hazırda yəni şərait uyğun deyil, yəni nəsə bir biz bir neçə də müraciət eləmişik, amma müəllim gəlmək istəmir. Əgər gəlsələr, təbii ki, biz bəlkə də ən azı mən sizə deyim, heç olmasa bir 20 universitetdə biz Azərbaycan dili kafedrası fakültəsinə sarıq. Amma bu günləri müasir dillər universitetində bir neçə dəfə mən rektorla görüşmüşük və bir neçə dəfə təklif eləyib bizə ki, bir kafedra açaq. Sadəcə müəllim Azərbaycandan gəlmək istəmədiyi üçün biz bundan hələ ki, tərəddüd elə aça bilmirik. Amma Azərbaycan güşələri açmışıq 12 universitetdə. Suallarımız bitdi. Ancaq mənim özümün sizə indi sonuncu bir sualım var. Siz səfirsiz. Səfir kimi, yəni bir var səfir, bir də var sərbəst insan. Mən ikisini bir-birindən yanaşıb tutmuram. Çünki səfir diplomatdır, bayaq vurguladığım kimi. Səfir hər istədiyini eləyə bilmir. Siz bax, bir səfir kimi bu azadlıq üzərimizdən alın. Mən sizə deyim... Və bu sizi narahat edir. Mən sizə bir söz deyim və təşəkkür edirəm sualınız üçün. Mən sizə deyim, bu məsələsi mən indi hal-hazırda Pakistanda dövləti təmsil edirəm. Mən əlbəttə ki, mən deyim sizə bir çox öz üzərimdə bir böyük bir məsuliyyət hiss edirəm. Çünki mən cənab prezidentin orada Pakistanda nümayəndəsiyəm. Mən orada istədiyim sözü mən sərbəst şəkildə əgərləri bir səfir vəzifəsində gəlib çatana qədər müəyyən bir yolları keçirsiniz.
Ona görə də mən məsələn özüm bilirəm ki, mən istənilən bir sərbəst bir ifadəm. Əlbəttə ki, o mənim fəaliyyətimə təsir göstərməz. Çünki mən bilirəm ki, o sərbəst o deyilən bir söz, hər hansı bir söz. Çünki onu mən bütün hallarda, o necə deyilir, o pişirilmiş vəziyyətdə çıxardıram. Ona görə ona narahatlıq keçirmirəm. Amma məsələn, mən sizə deyim bir səfir ilk növbədə, ən birinci ilk növbədə hansı ölkədədirsə, ən birinci geyiminə, danışdığı sözlərə, çünki fikir verməlidir. Çünki siz prezidenti təmsil edirsiniz, ölkəni təmsil edirsiniz. Amma bəzi vaxt, məsələn, yay məzuniyyətlərində başqa bir ölkə istirahətə gedəndə, orada artıq geyim forması bir sadədə geyinmək olar, spartini formada geyinmək olar. Amma öz ölkəndə səfir kimi fəaliyyət göstərəndə təbii ki, mütləq o həm sərbəstliyi yox, bir elə cürlə olmalıdır ki, məsələn, deyim, sən ölkənin maraqlarına uyğun gəlsin. Əgərləri bu günləri bir Pakistanda bir adi bir geyim qaydasına fikir verməsi, hər hansısa bir, yəni, bir etiqadan kənara çıxıb nəyisə bir sərbəst bir söz ifadə olsun, bu mənfi olar. Bu daşqına yox, bu Azərbaycan üçün mənfidir. Ona görə də bir ölkəni təmsil edirsə, hər şey çərçivədə olmalıdır. Bax, Daşqı mənim, adi elementar siz orada yeməklərdən gətirəcəm, daha söhbət. Pakistan yeməkləri ilə bizim yeməklər arasında fərq var mı? Pakistan-Azərbaycan mədəniyyətində oxşarlıqlar çoxdur. Yeməklərdə fərq deyim sizə, sadəcə Pakistanlılar biraz daha çox baharatdan istifadə edirlər, acılı yeməklərdən, baharatdan çox istifadə edirlər. Amma belə məsələn, Pakistanda da bizim plov kimi orada müxtəlif plovlar pişirirlər, onlarda da cürbəcür yemək çeşidləri var ki, bizimkinə bənzəyir. Sadəcə, onlar baharatlarını çox eləyirlər. Bax, siz biraz Azərbaycan yeməkləri yersiniz, yox Pakistan yeməkləri yersiniz? Mən sizə deyim, bizim iqamətgahda biz tez-tez qonaqlar dəvət eləyirik. Tez-tez olur. Məsələn, deyim sizə, bizim səfirlikdə, senatın sədri olub bizim səfirlikdə, senatın sədri mavinləri, müxtəlif nazirlər, ordu generalları bizim səfirlikdə olublar, yəni iqamətgahda olublar. Biz onlara həmişə Azərbaycan, Pakistan yeməklərinə yanaşı Azərbaycan yeməkləri də veririk. Məsələn, ən çox da onların ən çox xoşuna gələn olaraq bizim ləvəngi, bir də yarpaq dolmasının daha çox xoşlarına gəlir. Oxşarlıqlar var, amma onlar bizim yeməyə daha çox xoşlayırlar. Məsələn, bizim evimizdə qonaq olanlar, hamısı bizim yeməyə biraz daha belə maraq göstəriblər, daha xoşdur və hətta bir çoxsu bizim yeməklərin reseplərini də götürüblər. Sonra dəvət eləyəndə ailəli dəvət eləyir. Sonra mənim xanımımla qonağın xanımı əlaqə saxlayıblar, bəzi şeyləri reseplərini soruşublar. Yeməkləri evdə necə? Xanımınız mı hazır, yoxsa köməkçiniz mi var? Yox, mən sizə deyim, məsələn, bəzi yeməkləri var ki, o xüsusi yeməkləri mən xanım özü hazırlayır. Amma yerdə qalan bəzi yeməkləri, şu artıq səfirliyin özünün aşbazı var. Amma xüsusi Azərbaycanlıdır. Xeyr, aşbaz Azərbaycanlı deyil. Amma məsələn, deyim ki, ona artıq biz bir çox yəni yemək, Azərbaycan yeməklərini pişirmə öyrətmişik, bir çox pişirir, amma elə də yeməklər var ki, onun gibi mütləq gələk Azərbaycanlı xanıma. Məsələn, mən sizə deyim, bu yarpaq dolması neynəsin, yenə Azərbaycanlı xanımın pişirdiyi ilə xarici pişirdiyində fərq olur. Eyni zamanda ləvəngin özü. Məsələn, Azərbaycanın özündə elə. Ləvəngi canıb bölgəsində pişəndə fərqli olur, Azərbaycanda pişəndə fərqli. Yəni, bu bilirsiniz ki, bu biraz orada da Pakistanda da Azərbaycan yeməyini nə cür pişirsələr, amma yenə də seravını Azərbaycanlı xanımın pişirdiyinə fərqlənir. Ona görə də o xüsusi yeməkləri mən xanım özü pişirir, amma yerdə qalanların bizim aşbaz pişirir. Başqa, bir də bir sual verim, bir söz deyim sizə. Adətən deyilər ki, insan həyat quranda, həyat yoldaşı ona tək qadın yox, qadınlıq yox, həm də dost olmalıdır. Çətin anında, pis anında, yaxşı anında. Səfir üçünsə bu tamamilə vacibdir. Çünki səfir tamamilə başqa bir yerdədir. O, orada yaxını yoxdur. Bir problem olanda, nəsə bir köyrələndə və yaxud sevinci hər kəsdən bölüşürə bilir. İnsan amma köyrələndə, duyğusalanda çalışır ki, özünə qapansın, bir yerə çəkilsin. Və yaxud nəsə bir problem olanda. Bax, o problem olanda, o duyğusallıq keçirdəndə ürəklə xanımınıza bölüşə bilirsinizmi? Təbii, təbii. Mən sizə deyim, qeyd edim kimi. Bəli, bəli. Mən sizə deyim, təbii ki, elədir, elə dost kimi də qəbul edirəm, həm dost kimi bilirsiniz. İnsan özü ailə quranda, özü sevib alanda istər-istəməz biraz, yəni daha adam, daha çox ailəyə bağlı olur. Bilirsiniz, bir var, məsəl üçün bir valideynlərinin istəyi ilə ailə quranda, o biraz fərqli olur, amma adam özü istəyib olanda, onda adam daha biraz, daha yaxın olur, daha çox ailəyə bağlı olur. Və xaricdə yaşayandan, kənardan kənarda bu ailəyə bağlılıq daha çox olur, daha artır. Bilirsiniz, mən səfir kimi, eyni zamanda mən xanımım da, orada o səfirlərin xanımlarının bir qrup var. Bəli, bəli, qrup var orada. Bunlar həmin o qrupun da indiyə qədər Pakistanın Xarici İşlər Naziri İnar Rəbbani xanım idi, bir təxminən ona bundan qabağa qədər.
və o Xarici İşlər Nazirliyində o qrupun patronu idi, yəni başçısı o idi və tez-tez səfir xanımları və eyni zamanda Xarici İşlər Nazirliyində işləyən xanımlar və Milli Assambleyada olan xanım deputatlar tez-tez bir araya gəlirlər, görüşürlər və diplomatlar, səfirlərin xanımları həm öz aralarında tez-tez, heç olmasa həftədə bir dəfə onların klubları var, yığışırlar və eyni zamanda da ayda da bir dəfə, iki aydan bir də Xarici İşlər Nazirliyində, Pakistanın Xarici İşlər Nazirliyində yığışırlar. Hal-hazırda indi həmin o qrupun, yəni assosiasiyanın prezidenti hal-hazırda Pakistanın xarici işlər üzrə dövlət katibinin xanımıdır. Həmin o assosiasiyanın prezidenti. Tez-tez yığışırlar vaxtaşırı, özləri bir müəyyən bir deyim sizə, çay süfrəsi təşkil edirlər, ondan sonrasına ya bəzi vaxtlarda bir, əgər bazar günlərdə bir hər hansısa bir problem olmadı, ən azı bir, heç olmasa bir 15-20 səfir xanımı bir yerə yığışırlar, bir müəyyən bir hükümadəsə aparırlar. Və mən sizə deyim, bu, mənim fəaliyyətimdə Azərbaycanın o təbliğatında o xanımların da çox böyür olur. Tək mənim xanım yox, digər diplomatların da, onların da xanımları, məsələn, müşavirlərin də xanımlarına toplandığı bir qrup var, konsulların da xanımların yığışdığı bir qrup var, hərb ataşələrin də. Və vaxt aşırı orada Pakistanda belə tez-tez yığışmalar olur və necə ki, o səfiri də işləyənlərin özlərinizəki fəaliyyət göstərirlər. Eyni zamanda onların da xanımları bəli, bir Azərbaycanı müsbət mənada çox gözəl təbliğ edirlər. Deməli, Daşqın müəllim, suallarınız bitdi dediyimə kimi, siz indi o suallardan birini qalib seçməlisiniz. Siz qalibi fikirləşənə kimi kim olacaq? Sizə bir dənə də sual gəlir. Amma bu sualı nə deyirəm, nə də sizin Facebookda dostlarınız vermir. Bu sizdən öncə bizim qonağımız olan gənc aktyorumuz, deməli bu aktyor həm də Almaniyada təhsil alıb gəlib, Almaniyanın deməli orada səhvəmizi yaşayıb, orada təhsil alıb, orada kurslara gedib. Bu dəqiq Azərbaycanda da çox məşhurdur, seriallara çəkilir, Ruslan Sabirli deyən bir aktyorlar. Və aktyor həmin o Ruslan Sabirlidən gələcək sənə növbəti sual. Salam bundan ibarət ki, ay hörmətli qonaq, qarşınızda əyləşən bu gözəl xanımdan xoşunuz gəldimi? Onun veriliş aparmağından, onun gözəlliyindən, onun danışığından, səs tembrindən. Necə təəssürat bağışladı sizə bu xanım? Ruslan Sabirlini salamlayıram və onun sualına cavab olaraq bildirirəm ki, bəli, Fatma, verilişin çox xoşuma gəldi, həm yaradıcı heyət, həm kollektiv çox səmimidir və xüsusilə Fatma xanıma təşəkkürümü bildirirəm, çox gözəl və səmimi bir söhbət apardınız, minnətdaram sizə və gələcək fəaliyyətinizdə sizə uğurlar arzulayıram, davamlı nailiyyətlər arzulayıram və əminəm ki, qarşıda sizi çox böyük uğurlu, uğurlu işlər gözləyir sizi. İnşallah bütün Allah bütün arzularınıza çatdırsın, bütün istəkləriniz həyata keçsin. Bir daha minnətdarımı bildirirəm, təşəkkür edirəm sizə. Daşqın müəllim, bir dənə işimiz qaldı. Bu işimiz nədən ibarətdir? Bax, bayaqdan suallar sizə ünvanlanır və siz cavab verirsiniz. İndi isə siz sual verəcəksiniz. Növbəti qonağımız. Növbəti qonağımız kimdir? Siyasətçidir? Sənət adamıdır? Biz bilmirik, kişidir, qadındır, yəni cinsiyyətini də bilmirik, kim olacaq, özümüzə də bizə maraqlıdır. Və siz növbəti qonağımıza sual verməlisiniz. Beyninizdən hansı sual keçir? Ola bilər ki, məsəl üçün, hansısa bir sual hər zaman sizin beyninizdədir və kimi ünvanlamaq istəyirsiniz? Eşidirsiniz. Mən sizə deyim, bax, biraz müəmmalıdır, çünki bilinmir qonaq kimdir, bilmirəm indi hansı bir sahədən sual verim, amma təbii ki, mən məsəlisin deyim sizə bir bu hər zaman bizim müəmmalıdır da, çünki bilmirəm, əgər bir tibb sahəsi olsa bilərəm ki, bir tibb mütəxəssisidir. Bilmirəm.
Mən növbəti sizin qonağı salamlayıram. Bəli, indi onun sizin qonağınız kim olacaq mənə məlum deyil, eyni zamanda sizə də məlum deyil və ona görə də bir sual verməkdə biraz çətinlik çəkirəm. Amma sadəcə bizim hamımızın bir ümumi bir yaralı yerimiz var, Qarabağ problemi. İstəyirəm o ilə əlaqədar sual verim. Bildiyiniz kimi Azərbaycan, bildiyiniz kimi Ermənistan artıq neçə illərdir, 20 ildən artıq çoxdur ki, Azərbaycan torpaqlarını işğal eləyib. Və bununla əlaqədar BMT-nin və bir çox beynəlxalq təşkilatların məlum qərarları var. Qətnamələri var ki, Ermənistan işğal edilən torpaqlardan dərhal azad olunmalıdır, çıxmalıdır və eyni zamanda Azərbaycana dəyən mənəvi zərərlər ödənməlidir. Və nə üçün indiyə qədər bu BMT-nin bu qətnamələri yerinə yetirilmir? Yəni, fikrini bilmək istəyərdim qonağımızın. İnşallah biz növbəti qonağımıza sizin sualınızı onlandıracaq. İndi isə hər kəsi maraqda saxlayan və intizarda saxlayan qalibin seçilməsi. Siz qalibi kimi seçdiniz? Mən sözün düzü, suallar hamısı yaxşı idi, hamısı bir-birinə maraqlı, gözəl suallar idi. Hamısına öz təşəkkürümü bildirirəm, amma sualların içində mənə daha çox diqqətimi Zaur Əliyevin verdiyi sual diqqətimi çəkdi. İstəyirəm, mən sualı bir də oxuyum. Zaur Əliyev Qarabağ, eləmi? Bəli. Bir saniyə. Daşqın müəllim, xoş gördük sizi. Məlumdur ki, Pakistanda başqa bir ölkənin keçirdikləri tədbirlərə Yusuf Vəzfəli qonaqların əksəriyyəti adətən qatılmırlar. Ya ən yaxşı halda öz əməkdaşlarını göndərirlər. Kömək, sizin keçirdiyiniz Azərbaycanla bağlı tədbirlərdə isə onlar məmnuniyyətlə qatılırlar. Bunun səbəbi səfirliyin işinin düzgün qurulması, yoxsa Pakistanda Azərbaycan sevgisinin çox olmasıdır. Seçdiyiniz sual bu. Bəli. Zaur, sən ikinci dəfə sən söhbətin qalibi seçirdin. Təbrik edirik səni. Və Daşqın müəllim, sizin hədiyəniz, qalibə nə hədiyəsi təqdim edərdiniz? Mən bizim indi hal-hazırda Ramazan aydı. Mən istəyərdim ki, bir dini bir hədiyəm var, onu təqdim eləmək istəyərdim Zaur müəllimə. Hədiyəsi. Bu Zaur müəllimin hədiyəsi. Bu Ayətül Kürsüdür, Ayətül Kürsü duasıdır. Çox gözəl bir hədiyədir. Çox gözəl hədiyə. Zaur, bu sənin hədiyəndir. İnşallah biz sənlə növbəti verilişdə görüşəcəyik və sən bu hədiyəni bizdən götürəcəksən. Səni bir daha təbrik edirik. Daşqın müəllim, mən öz təşəkkürümüzü bildirirəm. Şəxsən öz təşəkkürümdə bəlim. Çünki Daşqın müəllim mənim üçün də xüsusi bir hədiyə gətirib bugün və mən burada hər kəsin qarşısında bu hədiyəni sizə də göstərmək istəyirəm. Çox maraqlı bir, mənim çox ürəyimdən olan bir, çox gözəl bir hədiyədir. Hörmətli səfirimizin mənə olan hədiyəsi. Çox sağ olun, Daşqın müəllim. Bu bayram günü bizi hədiyələrə tutduq. Çox gözəl bir hədiyədir, çox arzusunda olduğum bir hədiyədir. Minnətdaram sizə. Çox sağ olun. Çox sağ olun, mən təşəkkür edirəm. Daşqın müəllim, hədiyələrimizi qoyaq bir qırağa. Verilişimiz necə? Ürəyimizcə oldu mu? Səmimi keçdi mi söhbət? Bəli, tam ürəyimcə oldu, tam səmimi keçdi. Yenə də minnətdaram sizə, təşəkkür edirəm. Gələcək fəaliyyətinizdə uğurlar arzulayıram sizə. Çox sağ olun. Belə hörmətli tamaşaçılar, bugünkü verilişimizdə belə sonlandı. İnsanlar müxtəlifdir. Kimi özündən razı, kimi heç kəsi bəyənməyən, kimisi də həddini artıq sadədir. Bax, bugünkü müsahibimiz tutduğu vəzifəsindən asılı olmayaraq həddindən artıq çox sadə bir insandır. Və Daşqın müəllimin nə dərəcədə səmimi və sadə gözəl insan olmağını 45 dəqiqə ərzində verilişimizi sonuna da gizləsəz, daha yaxşı bilərsiniz. Sağ olun, Allah amanda. Yenidən görüşəm.